Salam aleykum dostlar, necəsiniz, nə var, nə yox? PES 2015-in yeni bir bölümüləyik. Türk youtuberləri bu dəfə yabancı youtuberlərə qarşı oynayır. Keçən bölümdə yadınızdadırsa, Astube Türk youtuberlərini 2-1 oyunda udmuşdu. Kasiya bir maç getmişdi. Bu dəfə də Türk youtuberləri yabancı youtuberlərə qarşı oynayacaq. Az öncə oyunda donma yaşandı, bilmirəm səzim düşmədi. Nəsə dostlar, oyunumuzu oynayaq, başlama vuruşu ilə başlayaq. Oyun başlamaya qədər mən bilən texnik problem var mı, yox mu, onu yoxlayayım, bari oyuna qaydaq. Allianz Arena'da oynuyorduk bu defa. Türk youtuberlar yabancı youtuberlara karşıdır. Bir tane problem var mı, yok mu, onu yoklayayım. Ben ayarı. Evet. Enis Batır, Ruhit Çənət başladı. Baturay anada gəldi top. Ruhit Çənətləri kafalara gəldi, çıxdı top. Və Furqan Yaman topu düz ötürə bilmir. Furqan Yaman Ruhit Çənət Pivdipayın yanındadır. Məndə bu Lemur'da topa yaxınlaşdı ama topu ala bilmədi. Ruhit Çənət sonda məndə bir Lemur daha top qalacaqdı deyəcəkdim. Ama cərmə oldu. Rio və Sabi topun başında. Ama deyəsən dəyişiklik olacaq. Evan Fong topu attı qaşına, Ruhit Çənət vardı. Sonda topu gəldi Ryan Mena qədər çatdı. Enis Batur. Enis Batur top bayağında gedir. Aa, aratdı bu. Gola bak, gola bak, gola. Qola bax, Türk youtuberləri Furqan Yamanla bir qol önə kesdi. Bulamırdım bunun qol olacağını, elə vurdum getdi. Təsadüfən vurdum getdi, qol oldu. Promoy 9'luğa. Çok güzel topu attı. Rəqib komanda başladı. Karşısında Ruhit Çənət var. Çənətdən top geçti. Ryan Menetən geldi. Çıxdı Hasan Mustan. Ryan Men. Enis Batur. Enes Batur'dan kime getdi top? Ay, öydənə bilmədik adını. Batur var. Oh! Düz vermədi.
Tabi hayat asıl ata bilmedi. Ruhi Çener kimi bu? Furkan Yaman, Gehraman. Of! Furkan Yaman yine kaleye şutunu attı ama gol olmadı. Kalede vuruşuyla top oynaya başlıyor. Niye vermiş tarafa? Biz eləyən kimi iştilaf verir. Onlar qırıb dağıdır, iştilaf vermir. Əzlaq və hakim. Görür ki, adının qabağında Türk gedir. Baturay anar istedi ve vurdu. Çok istedi bu gol. Golü çok istedi. Kudamo ya ona girişti. He could easily ignore that and just kind of walk around and let others do all the chasing, but instead he looks as if he relishes the chance to dig in. Çok zor verdi ya da pasını. Unsuccessful. He's going on his own. That was some run, but in the end he came up against some dogged defending. Looking to play on the break. Ruhi Çener'e geldi top çat. Of, Ruhi Çener'den geçecek bir top attı kapıya. Bunlara 3 tane gol vura bilsem. Arzum, niyetim, neyim var, hamısı yerine yetişir. Birinci hissənin sonudur. Ay ay ay.
Of! Vura bilmədi, vura bilmədi. Azam ustan topu irəli aparır. Gol arasında Hasan Mustandı. İstəyirəm. Və gol! Üçüncü golda! Üçüncü golda vuruldu, bu dəfə Enes batdı. Deyəcəydim ki, gol arasında olan Ruhu Çənətdir. Hasan Mustandı, Enes batır. Deyəcəkdim, artıq golu vurdu. Artıq golu vurdu. İçəri girdi, yönünü fırladı və topu kaleyə yolladı. 3-0. Enes Batur dəl gedir. Və gol! Qola bax, qola! Qola bax, qola. Mendebur Lemur heç gözləmədiyimiz anda şutunu atdı kaleyə. 4-0. 4-0 və rəqslərdə can alır. 4-0. Qolun təkrarına baxaq. Topu götürdü. İçəri qaçdı. Düz kale önünə getdi. Topu sağa fırladı və sol cinaha tam 9-luğa, 90-lığa şutladı. Əla top vurdu. Əla, çox əla top vurdu. Kalecin nə qədər tullanırsa tullansın, bu topun qarşısını ala bilməzdi. 4-0. Niyyətim var idi bunları darmadağın eləməyə. Beşinciyi də açsam, beşinciyi də açsam Ruhi. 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 Oha diyorum. Oha diyorum. Yox, sən gol vuran adam deyilsən. Furkan Yaman. Ercan Ertan. Of, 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 kafalar. Kafalar topu attı, direğe değdi. Ne pis değdi öyle. Furkan Yaman topu ayağında. Furkan Yaman topu attı şutuna ama gol olmadı. Bir top kalıp. Bir top, bir top. Bir top, bir top, vur, vur. Of, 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 vura bilmədi. Vura bilmədi, qarşısına keçdi. Və uzaqlaşdı artıq top. Vura bilmədi. Furkan Yaman enerjisi çox, çox azalıb, çox azalıb. Məndə bir Lemur. Baturay Anarın enerjisi heç qalmıyor. Oyna. Ama topu alabilir. Alabilir. Alabilir.
Olabilir, vurdu. Vurdu ve üstten geçti. Uğur Çenet kaptırdı topu. Mendobur Lemur anda. Orkun topa koştu. Orkun aldı topu. Mendobur Lemur ponlusuyla gitti ama düzgün atabilmedi pasını. Mendobur Lemur yeniden topun yanında. O alabilecekti. Son anda dayandı, alabilmedi. Kafalar topu ayağını attı ve ileri koşuyor. Sürətinə baxın bunun. Pongireli. Axırda son anda topu kaptırdı. Of vura bilmədi. Of yine de vurabilmedi. Yine de. Uğur Çenet. Vurabilmedi yani. Kapıya saysam bir 20'ye yakın belki top atmışam. Sadece 4 tanesi gol olur. Döşüyle mevzu kapıya gol olmur ama. Dakika 88. Dostlar, başımızdaki adreslerden beni takip etmeyi unutmayın. Kanalı da alttan abone olun. Videoyu da paylaşın ki of! Yine direk. Doksan dördüncü dəqiqədir. Topu alın. Alın. Sonuncu topumuzu ataq. Alın. Bu dəfə də 4-0 Bakın seçimlerden. Telif yemeyek deyir dostlarım. Musiqisini oyunun. Kəsirəm. Bu oyunun da belə sonuna çatdıq dostlar. Başınızdaki adreslerden mən takip etməyi unutmayın. Alttan kanala abone olun. Bu videoyu da bəyənin. Paylaşın ki hər yana dağılsın videomuz.
böyüyə bilək kanalımızın adından, sizin adınızdan böyüyə bilək. Bu kanal tək mənim deyil, hər birinizin kanalıdır. Başqa nə deyim? Sağ olun, salamat qalın.